İstanbul'da yanında Şamaxının Şəhriyar qəsəbəsində yanğın hadisəsi baş verib. Yanğın bugün saat 11 radələrində Kərimov İlham Adiloğluna məxsus 4 otaqlı yaşayış evində qeydə alınıb. Əraziyə Şamaxı rayon yanğından mühafizə xidmətinin 3 avtomobili cəlb olunub. Yanğın söndürülüb, evin yaxınlığında olan yarım tikililər və yaşayış evləri mühafizə olunub. Faktla bağlı araşdırma aparılır. İlham Əhmədov, Talih İbrahimov, Orxan Aslan, APA TV.